Salam hörmətli kanal izləcilərimiz. Mən sizə bu günləri xırdalanda Bakı-Süngərt yoluna yaxın gözəl bir həyət evi təqdim edəcəm. Sot yarımda tikilib. Çöl baxışdan evimiz bu şəkildədir. Həyətə rahatlıqla maşın girir. Burada belə bir qladovka yığılıb. 3 otaqdan ibarətdir. 3 otaq, 1 mətbəx, sanitar qovşaqdan ibarətdir. Evin istiləmə sistemi kombi sistemidir. Yəni bu ev, belə deyə, gir-yaşa bir evdir. Burada suyun sayğacıdır. Burada isə yerləşir kombi aparatı. Kürsürdə gördüyümüz kimi Evdə bəzi əşyalar qalacaq, mən sizə onu qeyd edəcəm. Bura girişidir. Ev ümumiyyətlə səliqəli evdir. Burda yerləşir qonaq otağı. Qonaq otağa yerləşir. Hər bir otaqda radiatorlar quraşdırılıb. Deməli o otaqda qalacaq, elə bu şkaflar qalacaq. Qalan aşağıdakı ömürlüyünə razılaşa bilərsiz. Telefon xətti, internet xətti var. Burada yerləşir yataq otağı. Bu yataq otağı yerləşir. Burada bu yataq dəstiyi ilə bu Şifonier qalacaq. Burada yerləşir salon tərəf qovuşuq. Burada yerləşir mətbəx. Burada da mətbəx mebeli qalacaq. Burada şəhər yerəşir üçüncü otağımız. Burada üçüncü otağımızdır. Hər bir otağın gördüyümüz kimi özünün müstəqil pəncərəsinə gördük. Evin isitmə sistemi komb sistemidir. Sahəti genişdir. Yolu tam asfaltdır. Burada da bu gördüyümüz kompüter şkafı da stolu qalacaq. Sənədi çıxarışdır. Əsasısı olan sənədimiz çıxarışdır. Qiyməti isə 56.000 manatdır. deməyolar ki baş düşdü bütün əşyalar da bir yerdə satılır. Gördüyünüz bu konsonerdir. qalacaq. Hal-hazırda da işlək vəziyyətdədir. Bir həyətini göstərim, də həyətini sizə göstərəm tam şəkildə olun. Ayətə gördüyünüz kimi tamir. Belə tamir təcrübəsinə. Kanalımıza abunə olursunuz, linkdə nömrə qoyulacaq. Həmin nömrələri qəsaxlayırsınız. Mən bu həyat evinizi göstərməkdə köməkçi olacağam. Bu günə bu qədər, sağ olun.